Azərbaycanda özəl pensiya fondlarının yaradılması məsələsi daim gündəmdə müzakirə olunan məsələlərdən biridir. Dünya praktikasına nəzər salsaq özəl pensiya fondlarının uğurlu fəaliyyətini şahidola bilərik. Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmmishov bildirib ki, özəl pensiya fondunun yaradılması üçün normativ hüquqi sənədlərin hazırlanması istiqamətlərində işlər görülür. Bəs özəl pensiya fondları ölkəmizdə nə qədər uğurlu olacaq? Millət vəkili Vüqar Bayramov mövzu ilə bağlı publika.az açıqlamasında vurğulayıb ki, Özəl pensiya fondlarının yaradılması daim müzakirə edilən məsələləndən biridir. Əvvəllər də özəl pensiya fondlarının yaradılmasına cəhdlər olub. Hətta beynəlxalq maliyyə qurumları ilə bu istiqamətdə əməkdaşlıq da təşkil olunmuşdu. Etiraf etmək lazımdır ki, bu proses qısa müddətlərdə reallaşmayacaq. Burada bir tərəfdən yeni mexanizmin formalaşmasına ehtiyac var. Digər tərəfdən isə qanunvericilik bazası möhkəmlənməlidir. Eyni zamanda vətəndaşların bu fonddan istifadəsi üçün marağı artırmaq lazımdır. Nəzərə almaq lazımdır ki, Hökumətdə müzakirələr intensivləşib. Deputat bildirib ki, bu gün ölkəmizdə özəl pensiya fondlarının yaradılması istiqamətində daha reallıqlar atılır. Yeni paketin qanunvericilik bazasında möhkəmləndirmək baxımından Milli Məclisə təqdim edilməsi gözlənilir. Lakin bu proses zaman alacaq. Belə bir fondun yaradılması vətəndaşlarımız üçün alternativ yığım və pensiya yaşı tamam olanda iki mənbədən məbləğ ala biləcəyinə dəlillət yaradır. Təbii ki, inkişaf etmiş ölkələrdə belə bütün vətəndaşlar özəl fonddan istifadə etmir. Bütün hallarda azacıq artıq ödəmə imkanı olan vətəndaşı xüsusi pensiya fonduna yönəltmək lazımdır. Beləliklə, həmin şəxsin gələcəkdə daha çox pensiya alma imkanı olacaq. Həmçinin fondun yaradılması vətəndaşlarımız üçün yeni imkan ola bilər. Yeni tədrisilindən müharibə veteranlarının təhsil haqqı dövlət tərəfindən ödəniləcək. Bu qərar prezident İlham Əliyevin Azərbaycan hökuməti imzalandığı sosa müdafiəyə xüsusi ehtiyac olan bir sıra şəxslərin təhsil haqqının dövlət büdcəsi vəsaitiləzabnödərməsi mexanizminin təkmilləşdirilməsi və Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə qədər 50 il ərzində Azərbaycan Respublikasının azadlığı, suverenliyi və ərazi bütövlüyü uğrunda həlak olan Ərbəmməliyətlərə qədər itkin düşən və məhkəmə tərəfindən ölmüş elan edilən vətəndaşların uşaqlarının təhsil xərclərinin ödənilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2014-cü il 18 mart tarixli 347 nömrəli sərəncamında dəyişiklik edilməsi barədə sərəncamındadırkisini tapıb. Həmin sərəncamla bağlı Milli Məclisin Səhiyyə, Elm və Təhsil Komitələrinin üzvü Millət Vəfili Qamiləliyevə referans məktubu yazdırıb. Ölçəbaşçısı Cərab İlham Əliyev hər zaman şəhidlərinə, qazilərimizə xüsusi diqqət və qayğı göstərir. Daim dövlət qurumlarına, vətəndaşlara müraciətlərək bu qəbildən olan insanlara xüsusi diqqət yetirilməsi ilə bağlı göstərişlər verir. Həqiqətən də bu bel olmalıdır, çünki şəhidlərimiz, qazilərimiz, müharibə veteranlarımız torpaqlarımızın azad olunmasında, suverenliyimizin, ərazi bütövlüyümüzün bərpasında canlarından, qanlarından keçərək böyük qəhrəmanlıqlar göstəriblər. Hər bir Azərbaycan vətəndaşı tərəfindən bu qəbildən olan insanlara bu qayğı göstərilməlidir. Cənab prezident növbəti tədris ilindən müharibə veteranlarının təhsil haqqının ödəməsi haqqında sərəncam hazırladı və bu sərəncam qeyd etdiyimiz siyasətin davamıdır. Bu gün Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsində əmək pensiyaları haqqında qanuna dəyişiklik müzakirə olundu və plenar iclasa tərsiyə edildi. Dəyişikliyə əsasən gələn ayda minimum pensiya məbləği 280 manata çatdırılacaq. Pensiya məbləğindəki artım 2023-cü ildə həyata keçirilən sosial paketin tərkib hissəsidir. Axar az xəbər verir ki, bunu Millət Vəkili Vüqar Bayramov qeyd edib. Millət Vəkili bildirib ki, minimum pensiya məbləğinin artırılması 100 minlərdən çox vətəndaşımızı əhatə edəcək. Belə ki, artıq gələn aydan pensiya yaşı tamam olanlar ən azı 280 manat ilə pensiyaya çıxacaq. Əvvəllər bu rəqəm 240 manat idi. Digər tərəfdən 2006-cı ilin yanvarın 1-dən 2018-ci il yoluna dək, hətta 1 manat pensiya kapitalı olanlar da minimum pensiya almaq hüququna malik olacaqlar. Yəni əgər vətəndaşımızın 25 il iş stajı yoxdursa və onun yığımları çox deyilsə, o da pensiya ala biləcək. Pensiya amnestiyası növbəti 3 ili əhatə edəcək. Yeni dəyişikliklə eyni zamanda indeksasiya nəticəsində pensiyaları artacaq. Amma minimum məbləğ səviyyəsinə çatmayan vətəndaşlarımıza da aid olacaq. Bütövlükdə gələn aydan 280 manatdan az pensiya ödənilməyəcək. Bayramovun sözlərinə görə bu orta pensiya məbləğinə də təsir edəcək. Orta pensiyada da artımlar olacaq. Könümüzdə əksər satış müəssisələrindən alınan malların ödənişini nağd gəl Kartla həyata keçirilməsinə tez-tez rast gəlirik. İnsanların kartla ödəniş üstünlük verməsinin əsas səbəbi bu ödəniş növünün daha asan, tez və əlverişli olmasıdır. Amma və lakin sözgedən ödəniş növünün də mənfi və arzuolmaz tərəfləri gözə çarpmaqdadır. Belə ki, şəhərin bir sıra kiçik məsələlərində alınan mallar kartla ödənişlikdə sonradan həmin məhsulun geri qaytarılması çətin olur. Belə ki, müəssisə sahibi müştəriyə müxtəlif bəhanələr gətirərək məhsulu və ya ona göylən pulu geri qaytarmaqdan boyun qaçırır. Bəs bu kimi hallarla qarşılaşan müştəri satıcı ilə dil tapamadıqda çıxış yolunu nədə görməlidir? Müzey ilə bağlı Anten हिसar və istehlak bazarına nəzarət Dövlət Xidmətlərinin Mətbuat şatibi Günnar Hüseynov Hüseyn.reference.az bildirib ki, istehlakçıların hüquqlarının müdafiəsi haqqında Azərbaycan Respublikasının qanunun 15-ci maddəsinə əsasən lazımi keyfiyyətli qeyri-ərzaq məhsulu öz formasına, ölçüsünə, rənginə görə istehlakçıya yaramırsa və ya digər səbəblərə görə təyinatı üzrə istifadə oluna bilməzsə İstehlakçının həm malı dəyişdirmə hüququ vardır. Malın alınma günü çıxılmaq şərti ilə növbəti 14 gün ərzində istehlakçı onu lazımi keyfiyyətli malla dəyişdirə bilər. Malı dəyişdirmə anında satışa uyğun məhsul yoxdursa, istehlakçının dəyəri yenidən hesablanmaqla istənilən digər malı almaq və ya qaytarılan malın dəyəri məbləğində pulu geri götürmək, həmçinin satışa uyğun məhsul gələn kimi onu dəyişdirmək hüququ var. Satıcı öyğün malın satışa daxil olduğu gün barədə dəyişdirməni tələb edən istəyəçiyə bəlləbət verməlidir. Qurumun sözçüsü onu da qeyd edib ki, Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 244.2-ci maddəsinə əsasən satılmış malların dəyişdirilməsi və ya geri qaytarılması qaydalarının pozulmasına görə 600 manatdan 900 manata dəicərmə məbləği nəzərdə tutulur. Ödənişin nağdsız qaydda aparılması malın geri qaytarılmasından imtina üçün əsas götürülə bilməz. Silahçılar malın dəyişdirilməsi və ya qaytarılmasından imtina edən ticarət müəssisələri haqqında dəqiq məlumatları təqdim etməklə Antinisar və Silahçı bazarına nəzarət Dövlət Xidmətində rəsmi internet səhifəsinə və ya 195 e, çağırma mərkəzi vasitəsilə müraciət edə bilərlər. Azərbaycanda qadınlarla kişi lər arasında peyça məbləğində fərqin aradan qaldırılması üçün Sosial səmssallardan istifadə edilməlidir. Publika.az xəbər verir ki, bunu Milli Məclisin deputatı Uğur Bayramov deyib. O, analoji təcrübənin iňkaf etmiş ölkələrdə olduğunu bildirib. Burada mahiyyət odur ki, qadınlar pensiya yaşına çatanda onların pensiya kapitalı xüsusi əmsala vurulur və bununla da artır. Təklif edirəm ki, bu təcrübədən Azərbaycan da istifadə etsin. Sosial təminat, o cümlədən pensiya təminatının cüzləndirilməsi prezidentin diqqətində olan məsələlərdir. Ona görə də Azərbaycanda da qadınlarda pensiya yaşı tamam olan zaman onun xüsusi əmsalla hesablanması pensiya kapitalını artmasına və qadınların daha çox pensiya almasına imkan yaradacaq. Bu eyni zamanda imkan verəcək ki, qadınlarla kişilər arasında pensiya məbləğlərindəki fərq aradan qaldırılsın. Prezident İlham Əliyev ermənlərə mesaj göndərib. Referans.az xəbər verici Dövlət Partiyası bu barədə EvroNews kanalının müsahibəsində danışıb. Mənim Ermənistandakı ermənlərə mesajım belədir ki, biz onların dövləti ilə sülh istəyirik. Onlara digər mesajım ondan ibarətdir ki, hazırki geosiyasi vəziyyəti və qüvvələr balansını aydın dərk etmək lazımdır. Uzun illər ərzində Ermənistan liderləri öz xalqını yandırırdılar ki, onlar dünyanın ən güclü ordusuna sahibdirlər. Əgər müharibə başlasa, onlar bac yaşadacaqlar. Müharibə bu hekayələri məhv etdi. Biz nə bu gün, nə də gələcəkdə daha biz müharibə istəmirik, deyə Prezident İlham Əliyev əlavə edib. Mərkəzi bankın tövsiyəsi nəzərə alınmaqla Azərbaycan banklar assosiasiyası tərəfindən əlilliyi olan şəxslərə münasibətdə xüsusi yanaşmanın formalaşdırılması və təkmilləşdirilməsi üzrə işçi qrupu yaradılıb. Xəzər Xəbər xəbər verir ki, bu barədə Azərbaycan Milli Bankı məlumat yayıb. Qeyd edilib ki, işçi qrupunda bütün banklar təmsil olunur. İşçi qrupunun əsas məqsədi bu kateqoriyadan olan bank xidmətləri istifadəçilərinə göstərilən xidmətləri təkmilləşdirmək və heç bir halda ayrımçılığa yol verməməkdir. Qeyd olunan məsələ ilə qədər Mərkəzi Bank, assosiasiya və işçi qrupun iştirakı ilə mütəmadi görüşlər keçirilir və 50-ni məhdud edilmiş şəxslərə qarşı ayrı seçkiləyə yol verilməməsi ilə bağlı bütün lazımi tədbirlərin görülməsi, eləcə də onlara göstərilən xidmət səviyyəsinin artırılması mövzularında birgə müzakirələr aparılır. Ölkənin maliyyə tənzimləyici ə e, qurumu kimi sosial həssas əhali qrupu olan 50-yə olan şəxslərin maliyyə xidmətlərinə maneəsi çıxışının təmin olunmasını Mərkəzi Bank daimi əsasda diqqət mərkəzində saxlayır deyə Azərbaycan Milli Bankının açıqlamasında qeyd edildi. Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvələrin ali baş komandanı İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqlara, Müdafiə Nazirinin əmr və sərəncamlarına əsasən qoşunların döyüş hazırlığının yüksək səviyyədə saxlanması məqsədi ilə şəxsi heyətin təlim-tədris prosesi davam etdirilir. Müdafiə Nazirliyinə verilən məlumata görə, 2023-cü ilin hazırlıq planına uyğun olaraq Azərbaycan ordusunun qoşun növləri, birlik birləşmə və ya hərbi hissələrdə yeni tədris dövrünün başlanması ilə əlaqədar tədbirlər keçirilib. Keçirilən tədbirlərdə döyüşaç döyüş bayrağı sıra meydanına gətirilib, Azərbaycan Respublikasının dövlət himni ifadə edildi. Müdafiə Nazirinin yeni tədris dövrünün başlanması ilə bağlı əmr və tələbləri şəxsiyyətə çatdırılıb. Yeni tədris dövründə hərbi qulluqçuların peşəkarlığının, keçirilən təlim və məşqlərin keyfiyyətinin və intensivliyinin artırılmasının vacibliyi qeyd edildi. Sonda şəxsiyyətin tribunaında təntənəli çıxış tələb qeyd edildi ki, Yeni tədris dövrünün başlaması ilə əlaqədar hərbi hissələrin döyüşə hazır olma vəziyyətinin yoxlanması üzrə tədbirlər həyata keçiriləcək. Bölmələr həycan siqnalı ilə daimi dislokasiya məntəqələrini tərk edərək təlim mərkəzlərinə və ümumqoşun poligonlarına hərəkət edəcəklər. Keçiriləcək dərslərdə əsas diqqət komandirlərin çevik qərar qəbilətimə bacarıqlarının inkişaf etdirilməsi, qoşunlar arasında qarşılıqlı əlaqənin təkmilləşdirilməsi, o cümlədən bölmələrin döyüş qabiliyyətinin daha da yüksəldilməsinə yönəldiləcək.